Reki vurdum. Səs bakın yaxşıdır. Onda sıradan başlayayım. Davay. Çox sağ ol. 3, 2, 1. Salam YouTube, Qrafon Online'dır. Sizi bu günləri çox maraqlı xəbərlər gözləyir. İlk öncə sizin hər birinizə təşəkkür etmək istəyirəm. Qrafon abunəçilərinə, bu videonu abunəsiz izləyən hər kəsə çox sağ ol deyirəm. Kanala abunə olmayanlara demək istəyirəm ki, yaxınlarda mənə tapana hədiyyə challenge-inə start verəcəm. Bu challenge-də mənə tapan Qrafon abunəçiləri məndən və Qrafonun ən yaxın dostu olan Start Telekomdan bu hədiyyələri qazanacaq. Bunun üçün nə etmək lazım? Əlbəttə ki, Qrafona burada, Telegramda, TikTokda, Instagramda abunə olmaq lazımdır. Abunə olursunuz və gözləyirsiniz. Mənə tapana hədiyyə challenge-inə Qrafonun YouTube və Telegram kanallarında video paylaşaraq start verəcəm. Odur ki, abunə olun və gözləyin. Bu günlər sizə hansı xəbərləri çatdıracağım? iPhone 17 nazik çərçivəyə və yenilənmiş dinamik aylanda sahib olacaq. Lezva kimi iPhone 17 Air videolarda görsəndi. iPhone 17i 26-cı ilin yazında təqdim olunacaq. Samsung özünün qatılan smartfonlarının yeni seriyalarını təqdim etdi. Z Fold 7 və Z Flip 7. Samsung daha bir ucuz qatılan smartfonunu təqdim etdi. Galaxy Z Flip 7 FE. Samsung'un yeni qatılan smartfonları haqqında daha geniş video hazırlamaq istəsəm də buna Samsung Azərbaycan imkan vermədi. Neçə illərdir mən Samsung Azərbaycanla əlaqə qurmağa çalışsam da nə təəssüf ki, buna imkan yaratmır Samsung Azərbaycan. Azərbaycanda hətta belə Samsung kimi böyük şirkətlər blogerlərlə işləmə prinsipindən çox uzaqdılar. Ona görə də ancaq xəbərləri sizə çatdıracağım. Hər birinizə xoş izləmələr. Yeyib içməyə yanınızda nə isə varsa, mən başladım. iPhone 17 seriyası nazik çərçivələrə və nədir? Sizin internetdə bu gündədir, donmalar və kəsilmələr var. Mütləq və mütləq internet provayderinizi dəyişin. Deyəcəksiniz ki, ay Zaur, bütün internet provayderləri eynidir. Start Telekom tam fərqli internet provayderidir. Siz ora zəng edən kimi özünüzə profesional dost qazanırsınız. Xoş ünsiyyət, kəsilməz internet və profesional texniki servis ancaq və ancaq Start Telekomdadır. Start Telekom, dost kimi dost internet provayderi. Biz isə davam edək. iPhone 17 seriyası nazik çərçivələrə və demək olar ki, tam yenilənmiş dinamik aylanda sahib olacaq. Seriyanın bütün modelləri üçün 2 displey dəyişkənliyi aşkar edilib. Digital Chat Station ləqəbli insider bildirib ki, iPhone 17 seriyasında Apple ilk dəfə təkcə Pro modellərində deyil, bütün digər o cümlədən baza versiya iPhone 17 və 17 Air-də eyni dərəcədə nazik çərçivələr əlavə ediləcək. O həmçinin əlavə edib ki, əsas 6.3 inçlik displey iPhone 16 Pro panellərinə əsaslanacaq və Air unikal ölçülərə və eyni vizual təkmilləşdirməyə malik flaqman olacaq. İkinci dəyişkəni yeni Dynamic Island istifadəçi interfeysidir. Bunun Dynamic Island'ın ölçülərinin dəyişkənliyi və ya proqram animasiyasının yeniləməsi olduğu hələ məlum deyil. Lakin əvvəllər eyni mənbə iPhone 17 Pro Max-da Dynamic Island'ın keçirilməsini bildirib. Ekran altındakı Face ID moduluna keçidlə bağlı şayələr fonunda belə bir inkişaf məntiqli görünür. Insider'ın məlumatları təsdiqlənsə, iPhone 17 seriyası istisnasız olaraq bütün modellərdə vizual displey təkmilləşdirməsinin mövcud olduğu ilk smartfon olacaq. Apple'ın nazik iPhone istehsal etməsi barəsində hamının xəbəri var. Hamı deyəndə ki, əlbəttə ki, Qrafon abunəçiləri nəzərdə tuturam. Qrafon abunəçiləri bilir ki, Apple nazik iPhone-un təqdim etməsi üzərində çox işlər görüb. Artıq həmən iPhone, yəni Lezva kimi nazik iPhone Air videolarda görsəndi. Bu, internetdə yayılmış iPhone 17 Air-in modeli yox, sırf iPhone 17-nin özüdür. Unikal nazik korpus, bir kamera və minimalizm ətraflı şəkildə görünür. iPhone 17 seriyasının təqdimatına 2 ay qalmış internetdə iPhone 17 modelini nümayiş etdirən video yayılıb. Marcinbo ləqəbli insider minimalist dizayn və nazik profilli hamar qara korpusu görsənən qısa video paylaşıb. Bu əvvəllər də sızmalarda göstərilən daha kütləvi Pro Max modeli ilə vizual olaraq ziddiyyət təşkil edir. Modeldə tək bir kamera obyektivi görsənir. Bu həll Google Pixel dizaynını xatırladır. Korpus indiki iPhone modellərindən nəzərə çarpacaq dərəcədə nazikdir. Sizə bir sualım var. iPhone 17 Air-i kimsə almaq istəyir. Yəni, sualı bu cür verim. iPhone 17 çıxan kimi mən bunu alacam deyən sizdən kimsə var? Əgər varsa, bu barədə kommentlərdə qeyd edin.
Buna mən artıq xalq iPhone-u deyə bilmərəm. Çünki xalq iPhone-u o smartfonlara, o device'lara deyilir ki, ən azından qiyməti ucuz olsun. Bildiyiniz kimi iPhone 16i Azərbaycanda 1000-1200 dollar civarında qiymətə satılır. Bunu mən elə belə dedim. Yəni mən artıq iPhone i seriyasına xalq iPhone-u deməyəcəm. 26-cı ildə Apple iPhone 17i-ni təqdim edəcək. Daha doğrusu 26-cı ilin yazında. Bu barədə Cənubi Koreyadan olan Insider-ə istinadən ixtisaslaşmış GSM Arena resursu məlumat yayıb. iPhone 16 xəttinin ən sərfəli smartfonu olan iPhone 16i rəsmi olaraq 2025-ci ilin fevralında təqdim edildi. Bu, iPhone SE seriyasının davamçısıdır. Bundan sonra internetdə Apple-ın hər il aşağı büdcəli iPhone modellərinin çıxarılıb-çıxarılmaması ilə bağlı şayiələr yayıldı. İndi SE-dən fərqli olaraq iPhone i-nin müntəzəm olaraq buraxılacağı deyilir. Növbəti nəsil iPhone 17i 26-cı ilin yazında təqdim olunacaq. Müqayisə üçün qeyd edək ki, iPhone 17, 17 Air, 17 Pro və 17 Pro Max bu ilin sentyabrında təqdim olunacaq. iPhone 17i-nin iPhone 16i ilə eyni ekrana sahib olacağı gözlənilir. Ancaq aparat fərqli olacaq. Satışlara gəlincə iPhone 16i-nin 2025-ci ilin sonuna kimi 20 milyon ədəd satılması planlaşdırılır. SE-lərdə də eyni rəqəmlər var idi. Samsung özünün qatılan smartfonlarının yeni nəslini təqdim etdi. Galaxy Z Fold 7 və Galaxy Z Flip 7. Smartfon S25 Ultra'dan 8 inçlik ekran, 4,2 mm qalınlıqlı korpus və 200 megapiksellik kamera alıb. Samsung özünün ən qabaqcıl qatılan device'ı Galaxy Z Fold 7-ni rəsmi olaraq təqdim etdi. Model son illərdə seriyanın ən əhəmiyyətli yenilənməsi oldu. Yeni məhsulun çəkisi cəmi 215 qramdır. Lakin daha incə korpusa qatılandıqda 8,9 mm, açıldıqda isə 4,2 mm. Diaqonalı 8 və 6,5 inçlik olan yeni displeylər həmçinin 21-in 9-a geniş tərəf nisbətindən malikdir. Dizayn Armor Flex Healing şarnerindən və Gorilla Glass Ceramic 2-dən istifadə edir və Samsung 10 megapiksellik sensor üçün adi kəsmə leyhinə ekranaltı kameradan imtina etdi. Əsas yenilik Galaxy S25 Ultra'dan götürülmüş 200 megapiksellik kameradır. O, 3 qat zoomlu 10 megapiksellik telefoto obyektiv və yeni 12 megapiksellik ultra geniş linzaya malikdir. Daxildə Galaxy üçün məxsusi Snapdragon 8 Elite, 16 GB-a qədər RAM və 1 TB-a qədər daxili yaddaş var. Wi-Fi 7 və Bluetooth 5.4 tətbiq edilib. Device One UI 8 və Galaxy AI ilə Android 16-da işləyir. Samsung 7 illik yeniləmələrə və Google AI Pro-ya 6 aylıq abunəyə zəmanət verir. Akkumulyator tutumu dəyişməz olaraq qalır. 4400 mAh, 25 vatlıq naqilli və 15 vatlıq naqilsiz zaryadkalıdır. 9 iyul tarixində Samsung ənənəyə sadiq qalaraq daha bir qatılan smartfonun yeni versiyasını Galaxy Z Flip 7-ni təqdim etdi. Smartfon daha yığcam və artıq zaryadka etmədən daha uzun müddət işləyir. Galaxy Z Fold 7-dən sonra Samsung Galaxy Z Flip 7-ni təqdim etdi. Qatılan halda korpusun qalınlığı 13,7 mm endirilib. Batareya isə 4300 mAh-a qədər artırılıb. Xarici ekran Super AMOLED displeyi 1048-in 448 piksel və 120 Hz tezlikli 4,5 inçədək uzadılıb və onun ətrafındakı çərçivələr Galaxy seriyasında ən nazik olub. Cəmi 1,25 mm. Ekran Google Assistant Gemini və 3-cü tərəf proqramlarının Flex Windows ilə işləyə bilir. Əsas displey indi diaqonal olaraq 6,9 inç və format baxımından Galaxy S25 Plus-a daha yaxındır. Lakin device'ın özü daha yığcamdır. Korpus alüminiumdan, panellər isə Gorilla Glass Victus 2 şüşəsi ilə örtülüb. Samsung mühəndisləri Armor Flex Healing-i 30% nazikləşdirə bilib ki, bu da daxildəki komponentləri daha sıx şəkildə qablaşdırmağa imkan verib. Smartfonun daxilində 12 GB operativ, 256 və 512 GB daimi yaddaşla təchiz edilmiş 3 nanometrlik Exynos 2500 çipi var. Gadgetin digər xüsusiyyətləri arasında optik stabilləşməli və 2 qat böyütmə funksiyalı 50 megapiksellik əsas kamera, 12 megapiksellik ultra geniş modul və 10 megapiksellik ön kamera, həmçinin 25 vata qədər sürətli zaryadka dəstəyi, Wi-Fi 7 və Bluetooth 5.4 var. Samsung daha bir qatılan smartfonunu təqdim etdi. Yəqin bilirsiniz ki, söhbət hansı smartfondan gedir? Galaxy Z Flip 7 FE. Model Z Flip 6-nın form faktorunu saxlayır, lakin qiyməti təzə Z Flip 7-dən xeyli aşağıdır. Galaxy Z Flip 7 FE Samsung qatılan smartfonları arasında Fan Edition xəttinin ilk nümayəndəsi oldu. Onun qiyməti standart Z Flip-dən $200 ucuzdur, lakin bir qədər də azaldılmış texniki xüsusiyyətlərə malikdir. FE modelində əsas modeldən fərqli olaraq 256 GB-a qarşı 128 GB, 16 GB RAM-a qarşı 8 GB RAM-dan istifadə edilib. Eyni zamanda digər cəhətlərə görə FE dizayn və displeylərin daxil olmaqla demək olar ki, Galaxy Z Flip 6 ilə eynidir. Daxildə Galaxy S24 seriyasında olduğu kimi Exynos 2400 çipi quraşdırılıb. Smartfon 4000 mAh batareya, 3,4 inçlik xarici ekran və 6,7 inçlik əsas AMOLED displey əldə edib. Korpusun qalınlığı qatlandıqda 14,9 mm,
açıldıqda isə 6.9 mm, çəkisi 187 qramdır. Korpus Gorilla Glass Victus 2 və alüminium çərçivə ilə qorunur. Galaxy Z Flip 7 FE həmçinin optik stabilizasiyalı 50 megapiksellik əsas kamera, 12 megapiksellik ultra geniş kamera və 10 megapiksellik ön kamera əldə edib. Flagman versiyasından fərqli olaraq HDR video üçün dəstək yoxdur. Galaxy Z Flip 7 FE Android 16-lı One UI 8 ilə işləyir və ağ-qara rənglərində mövcuddur. Samsung Galaxy Watch 8-də təqdim etdi. Galaxy Watch 8, 8 Classic və 8 Ultra. Yeniliklər azacıq dizaynda olduğu üçün bu saatlar haqqında o qədər də çox danışmaq istəmirəm. Gözəldir, bəli. Güclü yeniliklər var, yox. Necə xəbərlər idi? Yəqin ki, xoşunuza gəldi. Əgər xəbərlər xoşunuza gəlsə, deməli, mütləq videonu like etməlisiniz. Hansı xəbərlər xoşunuza gəldi? Hansı yeni device'lar xoşunuza gəldi? Bu barədə də kommentlərdə qeyd edin. Videonu sona kimi izləyənlər kommentlərdə ürək işarəsi qoysunlar. Mən də bilim ki, sizdən neçə nəfər videonu sona kimi izlədi. Maraqlı video oldu, elə deyilmi? Əgər elədirsə videonu like edirsiniz. Nə xoşunuza gəldi, nə xoşunuza gəlmədi, onu kommentlərdə yazın. Düşünürəm ki, videonu abunəsiz izləyənlər mütləq kanala abunə olmalıdırlar. Çünki ən əsası mənə tapana hədiyyə challenge var. Bu challenge-də mənə tapan qrafon abunəçilərindən bir neçəsi bax bu hədiyyələrdən qazana biləcək. Bu hədiyyələri əlbəttə ki, qrafon və qrafonun dostu Start Telekom təqdim edib. Mənə tapana hədiyyə challenge-ində iştirak etmək üçün nə eləmək lazımdır? Əlbəttə ki, qrafona burada, Telegramda, TikTokda və Instagramda abunə olmaq lazımdır. Mənə tapana hədiyyə challenge-nin startını əlbəttə ki, qrafonun YouTube və Telegram kanalında video paylaşaraq start verəcəm. Odur ki, abunə olun və gözləyin. Kanalımızda daha çox maraqlı videolar var. Siz bu videolara baxmaqda, videoları like edib komment yazmaqda, kanala abunə olmaqda davam edirsiniz. Mən isə YouTube-da olduğumuz üçün sizinlə sağollaşmıram. Eğlendirir grafon, abunenizi gözleyin. Comment yazdın süper grafona, hoş geldin.